Geely Azərbaycanda ölkəmizə gətirilən sayca 3-cü Geely Tugela modelinin təqdimatı keçirilib. Bugün Geely Azərbaycan üçün çox önəmli bir gündür. Rəsmi satışlarının başlamasından bir il ötür və demək istəyirəm ki, bu bir il ərzində biz çox böyük uğurlar nail etdik və bugün Geely-nin flagman modeli olan Tugela modelinin təqdimat mərasimi keçirildi. Bu model bütün dünyada öz sözünü demiş avtomobildir və inanırıq ki, Azərbaycanda da öz sözünü deyəcək. Avtomobilin təqdimatında bir sıra məşhur şəxslər də iştirak edib. Bir neçə ildir biz bunun şahidi oluruq ki, artıq Çin avtomobil bazarı dünyada artıq liderlərə çevrilib. Onların da sırasında Geely var. Geely-nin biraz bundan öncəki statistikasını gördüm mən. Həm satışlar, həm ümumi gəlir statistikası var idi. Baxdım, gördüm ki, həqiqətən də Çinin nəhəngidir. Bugünkü təqdim olunan modeldəki ümidvaram ki, bir neçə gündən sonra artıq Bakının küçələrində biz onu tez-tez görəcəyik. Mənim üçün maşının ilkin olaraq görünüşü mühümdür. Maşın çox cooldur. Az öncə içərisində də oturdum, çox rahat idi. Bu arada təqdimata görə də Geely-yə buradan təbriklər. Arzulayıram ki, Allah Teala hər bir Azərbaycan ailəsinə ruhu bərəkət göndərsin, para göndərsin və heç olmasa 2% millətimizin gəl bu avtomobili alsın. Maşın haqda isə deyə bilərəm ki, çox gözəl dizaynı var. Hələ ki də oturmamışam maşında açığı, yəni məncə içəridə də oturanda çox gözəl bir təsirat yaranır məndə. Geely-nin bir neçə artıq maşınından istifadə eləmişik, öz çəkilişlərimizdə də özümüz də sürürük. Bugün də yeni markası ilə tanış olduq, Tugela. Yaxın günlərdə bizim serialımızın növbəti çəkilişlərində yəqin ki, bu maşını da görəcəksiniz. Yeni modelin avtomobil bazarında uğur qazanacağı gözlənilir.